Demek ki nedir bu uşağın? İndi ne desin rahat eləyəm? Yaxın tüm mikrofonu. Rahat oldu ki, İlgis müəllim Nikitin danışanında ayaqlarını yerə çırpır. Fikrini çatdıramayanda barmaqlarını hərləncəyə dolaşdırır. Bir de ayağı kalkanda böyle özü özünü gidip, öz başına gidip gələ bilmir. Kamerana deyir ki, mən evlənmək istəyirəm, məni evləndirin. O da başa deyilir, ya Allah. Evlənmək istəyirsən? Hə? Hələ yox. Hələ yox, niyə evləndir də? İnşallah, malicə olsun ona. Tanır, ay Allah, ay Allah. Yox, onu istəmir, deyir, o evləndirsin məni. Məni deyir, mən evləndirin. Şəfqə xanımı göstərir. Şəfqaq halımı göstərir ki, məni evləndirsin. İnşallah. Niyə də yox? Biraz sağal, biraz sağal. Hə. Ay oğlum. Nə danır? Biraz sağal evlənir. Rəhman. İnşallah Esmura xanıma təqdim eləyəcək səni. Esmura xanım. Xahiş edirəm qəbul eləyək. İlgiz bəy qəbul etməyinə edə bilərik. Amma bunu qeyd etmək istəyirəm ki. Üzr istəyirəm. Görək nə deyir doktor? Bunu qeyd etmək istəyirəm ki, əgər mən belə deyim də sizə, bugün biz bütün burada xalq izləyicilərimizə bir mesaj ötürürük də, düzdürmü? Bugün bunun kimi pasiyentlər, evində olanlar o qədər çoxdur ki, sadəcə əli çatmır efirə gəlməyə, əli çatmır efirə çıxmağa. Bunu qeyd edim ki, artıq bizim bir yaş həddimiz var ki, inkişaf yaş həddi var. Biz o yaş həddini keçmişik. Yəni, Rəhman o yaş həddini keçib. Rəhmana bizim verə biləcəyimiz bir... Necə başa salım, dəstəyə verə biləcəyimiz nəticə çox az bir sayda olacaq, yəni az bir dərəcədə olacaq. 10-15% belə verə biləriksə də, ya verə bilməriksə. Bir də Rəhmanın problemi hal-hazırda tək defekt, doluq, logopedlik deyil. Burada nevroloji dəstək də lazımdır. Nailə xanımdan bərabər çalışmalıyıq. Onu göndərək Nailə xanımdan. Bəli, Nailə xanımdan, ilk dəstəyimiz Nailə xanımdan olmalıdır. Çünki Nailə xanım işinin peşəkarı, mütəxəssisdir. Yəni çox sabahlı kadrdır. Bir EG etsin onu. İstəyirik. Buradan da Nailə xanıma müraciət edirəm ki, Nailə xanım da bir ensoflogrammasını etsin. Və onunla bərabər biz tərəfdən Nailə xanım, çünki onun baş beyindəki dalğaları, alfa-beta dalğalarını izləməlidir. Neçə yaş geriləməsini təyin etməlidir ki? Bir saz da çalır, hə? Çay, ilgir var idi, şəkilini vermişəm. Bir gətirərdiniz, nə sazını da gətirərdiniz? Bəli, çocuğu qırılıbdır. Can, sazı qırılır. Kim qırıb o sazını? Çocuğa keçirəndə yıxıldı, qırılır. Az, epilepsiyası da var anamız, epilepsiyası da var. Epilepsiyası, dərmanın adını çəkmirəm, daha axşam sabah çəkirəm. Yəni, olub da epilepsiyası? Onu içəndən yox. Amma ona kim olub? Bəli. Epilepsiyalı bir xəstə olduğuna görə beyindəki neyronlar hər epilepsiyadan sonra 10-15% inkişafdan qalır. Bunu bilirsiniz yəni. Burada həm əqli inkişaf geriliyi var, həm nitq inkişaf geriliyi var. Bir də psixomotor nitq inkişafın özündə dayaq hərəkət aparatı pozuntusu var. Yəni 24 yaşı ola bilərsə, amma əqli yaşı, yəni pasport zəka yaşı 3-4 yaşda qalır.